Elimizə baharın gəlişini bildirən Novruz bayramı Xırdalan şəhər 15 saylı körpə və uşaq bağçasında böyük bayram ovqatı ilə qeyd edildi. Təbiət və insanlar onu sevinc və ümidlə qarşıladılar. Novruzun gəlişinə ciddi hazırlaşan uşaq bağçasının kollektivi onu böyük ruh yüksəliyi ilə qeyd etdilər. Xırdalan şəhər 15 saylı uşaq bağçasının həyətinin demək olar ki, hər bir yeri bayram libasına bürünmüşdü. Sazlı sözlü qonaqlar və bahar qızı hamını bayrama dəvət etdi. Tədbirdə Xırdalan şəhər 15 saylı körpə və uşaq bağçasının müdiri Mətanət Novruzova xalqımızın ən sevimli bayramının görüşünə toplaşmış iştirakçıları eləcə də hər kəsi təbrik etdi. Bağça müdiri Novruz adət ənənələrindən bəhs etdi. Sonra bayram tonqalı qalandı. Qeyd edək ki, bayram tədbirinin təşkil olunduğu ərazinin hər yerində kiçik səhnəciklər qurulmuşdu. Bayramın aparıcıları, Novruzun əsas personajları Kosa və Keçəlin şənli iştirakçılarını xalq sənətkarlarının əlişlərindən, gənc rəssamların əsərlərindən ibarət sərgi ilə tanış etdilər. Şənlik folklor nümunələrinin nümayişi ilə yadda qaldı. Qeyd edək ki, bayram tədbirində uşaqlar bahar bayramına dair şeirlər oxudular. Rəqqaslar milli musiqinin sədaları altında oynaq rəqslər ifa etdilər. Milli geyimdə məişət və toy hazırlıqları səhnəcikləri göstərdilər. Şənli iştirakçıları Novruz tonqalı ətrafında dövrə vuraraq hər kəsdə bayram abu havası yaşatdılar. Nizam Rəsulov, Emin Kamiloğlu, Dünya TV.